Güya biz o yazıları verəndən sonra Bakıda adam öldürməyə başlayıblar. Yoldaş yox, yazıcı yox, basmaxana yox. Rəsulzadə başa düşür ki, vəziyyət gərgindir və indi güzəştə getmək vaxtıdır. Və deyir ki, biz Milli Şuranı buraxmalıyıq. İndi də həmin adamları, həmin milyonçuları ideallaşdırmağa cəhd edirik. Elm qəbul olunmurdu. Bakının Quberniya küçəsində filan kəs güllələnib, yaxud filan kəs oğurlanıb, belə filan yerdə yanğın baş verib. Amma bugün Trump həmin Ağ Evdə jurnalistləri yığır, hansısa sual xoşuna gəlməyəndə onu təhqir eləyir. Azərbaycanda Sovet dövründə senzuranın qadağan etdiyi kifayət qədər məşhur əsərə biz rast gəlməmişik. Bizdə cəhalət hələ də qalır. Bizdə gerilik hələ də qalır. Adam elə gəlir ki, bu məxsusi qurulub. Bakıda çoxlu maraqlı hadisələr olurdu o vaxtlar. Salamlar, mövzumuz Bakıdır, siz isə Gilavardasınız. Bugün qonağımız araşdırmaçı jurnalist Müsəllim Həsənovdur. Xoş gəlmisiniz Müsəllim bəy. Bizim üçün Bakı çox doğma mövzudur. Eyni şəkildə sizin üçün də düşünürəm ki, 20-ci yüzillik o cür doğmalıqdadır. Bu iki məqamı birləşdirsək, 20-ci yüzilliyin hansı dövründə Bakı ən coşqulu, ən pik həddini yaşayırdı? Misal üçün deyək ki, siz şans olsa həyatda keçmişə qayıtmaq, məhz Bakının həmin dövrünə gedərdiniz. O hansı dövr olardı? Məncə 20-ci əsrin əvvəlləri daha maraqlı olardı. Nəyə görə? Çünki o vaxt hadisələr daha dinamik idi. O vaxtı daha çox, daha maraqlı hadisələr baş verirdi. Bakı qoçları var idi, Bakı milyonçuları var idi və Bakıda çoxlu maraqlı hadisələr olurdu o vaxtlar. Bakı qoçuları demişkən, Bakı qoçuları vurğuladığınız kimi çox xüsusi bir məqamdır. Çünki həmin vaxt Bakı qoçularının bəzi mənbələr qeyd edirlər ki, onların böyük əməyi olub və s. Hətta misal üçün bəzi filmlərdə də biz Bakı qoçuları ilə bağlı səhnələrə rast gəlirik, o olmasın, bu olsun da. Düzdür, onlar biraz satirik mövzudan yanaşıblar məsələyə. Son belədir ki, sizcə Bakıda Bakı qoçuları, ümumiyyətlə qoçular həqiqətən qoçuluq eləyirdilər, yoxsa onlar elə millətin əsli yandaşları idi? Yox, bu məsələdə biraz bizdə fərqli baxış var. Biz ya qoçuları tamam pisləyirik, Sovet dövründə olduğu kimi, ya da onları ideallaşdırmağa çalışırıq. Xüsusən son vaxtlar bu tendensiya var. Bəzən qoçuları biz hansısa formada ideallaşdırırıq, onlar qəhrəman falan. Onlar, qoçular o dövrün həmin 19-cu əsrin ikinci yarısı, 20-ci əsrin əvvəllərinin reallığı idi. O cəmiyyətin tələb elədiyi bir məsələ idi. 20-ci əsrin əvvəllərində ili yadımdan çıxıb indi Bakıda Qafqaz canişini Bakıya gəlir və burada iş adamlarından, milyonçularla, sənaye sahibkarlarla görüşür, söhbət edir və onda Nobellər canişinə müraciət edir ki, bəs bu qoçular biz incidir, bizdən pul tələb eləyir falan belə. Onda o canişin deyir ki, bundan niyə narahat olursunuz? Vaxt olub məndən də pul tələb eləyiblər. Yəni reallıqdır, Bakının reallığıdır. Bu baxımdan qoçulara belə ya qəhrəman, yaxud da çox ziyanlı bir ünsür kimi baxmaq da düz deyil. Mənim yadıma gəlir, biz 90-cı illərdə, 90-cı illərin əvvəllərində mən qəzetdə işləyirdim. Yeni Fikir qəzeti var idi o vaxtı. Biz o qəzetdə bir köhnə Bakılı var idi. Onda hələ arxivlər tam açılmamışdı, onda hələ sənəd, sübut az idi və biz xahiş eləmişdik, bir köhnə Bakılı var idi, yaşlı adam, o qoçuların həyatından balaca yazılar yazırdı. Bu gün qoçu filan kəsin haqqında yazı qəzetdə verirdik balaca ki. O ərəfədə 90-cı illər bilirsiniz də qarışıqlıq, hər cür hadisələr baş verirdi. Bir neçə məşhur adam o vaxtı güllələndi bu hadisələr gedişində. Və o vaxtı hələ Komünist Partiyası dururdu, Mərkəzi Komitədən bizim qəzetin redaktorunu çağırıb ona irad bildirdilər ki, siz qoçular haqqında daha yazı verməyin. Güya biz o yazıları verəndən sonra Bakıda adam öldürməyə başlayıblar. Yəni qoçular belə olublar. 20-ci yüzilliyin
əvvəllərində mətbuat da çox coşqulu idi. Yeni mətbuat orqanlar nəşrə başlayırdı. Yeni fikirlər, yeni ideyalar, xüsusilə Cümhuriyyət dövründə artıq mətbuat öz azad fikrini ifadə edə bilirdi. Ümumiyyətlə bu dövrə nəzər salsaq, Cümhuriyyətdən əvvəl və Cümhuriyyət dövrü ərzində mətbuat ən çox kimlərdən yazırdı, nələr danışılırdı mətbuatda? O dövrün mətbuatı deyəndə mən açığı əski əlifbanı oxuya bilmirəm deyə Azərbaycan dilində olan qəzetləri oxuya bilmirəm. Onlardan tanış olmaqda çətinlik çəkirəm. İndi son vaxtlar Azərbaycan qəzetinin transliterasiyası çap olunub və amma mən əsasən 20-ci əsrin əvvəllərinin qəzetləri deyəndə Kaspi qəzetinə baxmışam, Baku qəzetini vərəqləmişəm. Bakinski Zvesti qəzeti olub o vaxtı. Bu qəzetlərin ilk səhifələri, ilk 1-2-ci səhifələri əsasən siyasi xəbərlər idi. Dünyada baş verən hadisələr, Rus imperiyasının paytaxtında olan hadisələr və s. Amma sonraki səhifələrdə hadisələr, müxtəlif incəsənət məsələləri, ədəbiyyat və s. toxunulurdu. Amma bu qəzetlərin ən başlıca, ən maraqlı xüsusiyyəti var idi ki, orada xronika verilirdi. Yerli xronika. Və o xronikada Bakıda baş verən demək olar ki, bütün hadisələr öz əksini tapırdı. Tutaq ki, bu gün Bakının Quberniya küçəsində filankəs güllələnib, yaxud filankəs oğurlanıb, belə filan yerdə yanğın baş verib, Əsədullayevin neft mədənində fontan vurub, 3 gündür o nefti yığıb yığışdıra bilmirlər və s. Yəni bu baxımdan o dövrün mətbuatı dövrü əks etdirirdi. Baş verən hadisələri əks etdirirdi ki, ölkədə, yəni həmin dövrdə Bakıda nələr baş verirdi. Biz fərqi hiss edə bilirik. Misal üçün Cümhuriyyət dövrü yarandı. Ondan əvvəlki mətbuat və ondan Cümhuriyyət dövrü yaranandan sonraki həmin dövrdəki mətbuat. O keçid fərqini hiss olunur qəzetlərdə və s. Biz görə bilirik artıq yazılar dəyişib, onların yanaşma mövzuları, istiqamətləri dəyişib. Cümhuriyyət dövründə bilirsiniz, Cümhuriyyət hökuməti Azərbaycan qəzetini nəşr etdirdi. Azərbaycan və rus dillərində. Mən Azərbaycan dilində olan qəzetlərin demək olar ki, əksəriyyətini vərəqləmişəm və orada ciddi fərq görmədim. Yəni o qəzet, o dövrün qəzet ənənəsi davam eləyir. Sadəcə indi burada başqa məlumatlar, başqa səpkili yazılar gedir. Tutaq ki, Cümhuriyyətin qurulmağı, Cümhuriyyətin qəbul etdiyi qərarlar, o qərarlar ki, yox idi dünənə qədər, deyək ki, dünənə qədər Moskvada, Peterburqda qəbul olunan qərarlar dərc olunurdu. Amma indi Bakının özündə Cümhuriyyət hökumətinin qərarları bu qəzetlərdə öz əksini tapırdı. Bu mənada ciddi fərq mən hiss eləmədim. Cümhuriyyət dövründə belə bir fakt var ki, Ənvər Paşa Nuru Paşanı göndərir Bakıya hərbi yardım məqsədi ilə və Nuru Paşa gəlir, Gəncədə qərarlaşır. Bu zaman artıq Azərbaycan Xalq Cümhuriyyəti yaranmışdı və Məmməd Əmin Rəsulzadə Milli Şura ilə də Gəncəyə gəlir. Amma bu məqamda Nuru Paşa Milli Şuranı tanımadığını bildirir. Ümumiyyətlə, belə tipli hadisələrə tarixi müstəvidən baxsaq, adlandıra bilərik ki, siyasətdə dostluq, qardaşlıq yoxdur. Hər kəsin öz mənafeyi öncüldür, hətta bu Türkiyə olsa belə. Yox, mən belə deməzdim. O hadisələr olub 1918-ci il iyunun 17-sində. Cümhuriyyət hökuməti köçüb Gəncəyə, gəlib Gəncəyə və Gəncədə artıq Nuru Paşa ilə görüşüblər və Nuru Paşa Milli Şuranın buraxılmasını tələb edib. Və bu tamam başqadır, siyasi baxımdan başqa məsələdir. Yəni nə mənada? Türk ordusunun nümayəndəsi olan Nuru Paşa Azərbaycanın müstəqilliyini istəmirdi demək olmaz. Amma onlar həmin dövrdə hələ Cümhuriyyət cəmi 20 gün idi, elan olunmuşdu və bu Cümhuriyyətin nə topu var idi, nə tüfəngi var idi, nə ordusu var idi və sabah nə olacaq Nuru Paşa da bilmirdi. Elə bu Cümhuriyyəti elan edənlər özləri də bilmirdilər. Onlar gəldilər Gəncəyə və Gəncədə Nuru Paşa hesab eləyirdi ki, bu Milli Şura, Gürcüstanda, Tiflisdə elan olunan Milli Şura ləğv olunmalıdır və hakimiyyət hansısa formada o dövrdə indi ilhaqçılar var idi, Azərbaycanın Türkiyə birləşdirməsini istəyənlər var idi və o dövrün burjuaziyası, varlı adamları da Cümhuriyyət hökumətini tanımaq istəmirdilər. Ona görə onlar da Nuru Paşanı dəstəkləyirdilər. Və o həmin görüşün, həmin iyunun 17-sində Gəncədə olan məsələlərin müzakirəsi ilə bağlı bir protokol var arxivdə. Protokolu saxlanılır o görüşlərin
Milli Şura iclas keçirir. O vaxt ki Gəncə Upravasının binasında toplantı keçirirlər. Orada Rəsulzadə həmin toplantıda çıxış eləyir və elan eləyir ki, qardaşlar, vəziyyət belədir. Biz Milli Şuranı buraxmalıyıq. Yəni burada Rəsulzadə başa düşür ki, vəziyyət gərgindir və indi güzəştə getmək vaxtıdır. Və deyir ki, biz Milli Şuranı buraxmalıyıq, amma istiqlalımızdan əl çəkməyəcəyik. Ona görə biz xahiş edirəm, müzakirə eləyək, bu məsələ barədə fikrinizi bildirin. Orada o Milli Şuranın digər üzvləri çıxış eləyirlər. Hətta hansısa indi yadımda deyil, Milli Şuranın üzvlərindən kimsə ağlayır, kövrəlir. Çünki çox gərgin vəziyyət idi. Bir başqası etiraz edir ki, yox, türklər bizi düz başa düşmürlər, biz istiqlal yolumuzu davam etdirməliyik, bizi birləşdirmək istəyirlər və s. Bir başqası elan edir ki, yox, razılaşmaq lazımdır indiki məqamda bu. Və həmin iclasda qərar alınır ki, Milli Şura buraxılsın və bütün idarə etmə, hakimiyyət baş nazir Xoyskiyə tapşırılsın. Yəni, əslində Milli Şura həmin Cumhuriyyətin parlamenti idi. Və bunu buraxmağa Rəsulzadə təklif eləyir. Rəsulzadənin təklifi ilə bu şura buraxılır. Amma hökumət başında olan Xoyskiyə səlahiyyət verilir ki, bütün səlahiyyətləri bunda səndədir və Nazirlər Kabineti özünün əmrləri ilə, qərarları ilə bu respublikanı idarə etməlidir. Yəni, belə bir gərgin məsələ olub Cumhuriyyət tarixində. Mətbuatımızda düşünürəm ki, çox şanslıyıq ki, həm də satirik mətbuatımız var. Xüsusilə, misal üçün, Molla Nəsrəddindən tanışıq, Zənburla, Kirpi jurnalı ilə tanışıq. Həmin dövrdə Molla Nəsrəddin jurnalında çıxan məqalələr çox sərt şəkildə cəmiyyət tərəfindən tənqid olunurdu və qərəzli yanaşma var idi. Digər bir tərəfdən, eyni zamanda Molla Nəsrəddinçilər də çox sərt şəkildə əslində cəmiyyəti tənqid edirdilər. Sizcə belə bir avam mühitdə, cəmiyyətin avam olduğu bir məqamda bu qədər sərt tənqidlə tərəqqiyə nail olmaq olardı? Bu da o dövrün bir reallığı idi. Əslində, indi mətbuatımızın 150 illik bayramı gəlir. Mən bu günlərdə Zərdabinin irsi ilə bağlı bəzi arxiv sənədlərini vərəqləyirdim. Və orada çox maraqlı bir məqama rast gəldim ki, 1870-ci illərdə artıq Zərdabi ki, qəzet buraxmaq istəyib. Onda indi o dövrün statistikası var. Bakıda, təkcə Bakıda Rus dilində nə qədər qəzet çıxırdı, Gürcü dilində nə qədər qəzet çıxırdı, Erməni dilində nə qədər qəzet çıxırdı, var idi. Amma Azərbaycan dilində qəzet yox idi. Və Zərdabi qəzet buraxmaq istəyəndə çox çətinliklə üzləşmişdi. Ona görə ki, deyir, qəzet buraxana, qəzet yazana bizim millət ələ salırdı onları ki, bu nə işlə məşğul oluruz. Yəni, belə bir mühitdə qəzet buraxmaq, bilirsiniz, nə qədər çətindir, nə qədər ağırdır. Deyir, xalqın gözünü açmaq üçün mətbuat lazımdır. Amma kimlə o qəzeti buraxmağa yoldaş yox, yazıcı yox, basmaxana yox, yəni mətbə yox, hürufat yox və belə bir şey. Bu baxımdan sonraki illərdə, 20-ci əsrin əvvəllərində artıq ki, mətbuatın sayı artdı, hətta artıq o dövrdə satirik mətbuat da meydana çıxdı. Təbii idi onların cəmiyyətdəki eybəcərlikləri sərt tənqid eləməyi. Amma o cəmiyyətin ona münasibəti də sərt olmağı təbii idi. Onun, tutaq ki, Mirzə Cəlilin öldürülməsi haqqında fitva verənlər, yaxud ona hansısa formada etiraz edənlər, şikayət yazanlar da qınamalı deyildi. Çünki cəmiyyət o gündə idi. Yəni, mətbuat, yazı pozu, elm qəbul olunmurdu. Daha yumşaq bəlkə formada eləsəydilər. Yəni, avamsan deyəndə onda qıcıqlıq yaranırdı. Amma ona hansı bir başqa üsulla izah eləyəndə məncə başa salmaq olar ki, belə deyil. Mirzə Cəlilin bəlkə də yəni üslubu belə idi ki, o birbaşa, söz birbaşa demək istəyirdi. Ona görə belə alınırdı. 19-cu əsrin sonları, 20-ci əsrin əvvəlləri Azərbaycan milli mətbuatda Azərbaycan qadını obrazı da xüsusilə müzakirə olunan mövzulardan da. Çünki həmin dövrdə Azərbaycan qadınını onlar təhsilsiz, savadsız qələmə verirdilər. Amma əksəriyyət belə olsa da, həmin dövrdə xaricdə oxuyan qadınlarımız da var idi. Bakıda maarifçiliklə məşğul olan xanımlar da var idi. Bəs sizcə onlar necə işıqlandırılırdı mətbuatda? Ümumiyyətlə, cəmiyyətin onlara münasibəti necə idi? Belə dinin ağır bir dövründə. Qadınların
Təhsil məsələsinə gələndə bizdə məlumdur ki, 1901-ci ildə Tağıyev Qızlar Məktəbi açdı və bununla qadınların təhsil sahəsində bir xeyli irəliləyiş oldu. Amma buna qədər ümumiyyətlə qadın təhsilinə diqqət yetirilmirdi, çox çətin idi. Tutaq ki, məsələn Həsən bəy Zərdabi evlənmək istəyəndə təhsil almış qadınla evlənmək istəyir, müsəlman qadınla evlənmək istəyir, amma Bakıda belə bir adam tapa bilmir və qəzetdə elan oxuyur ki, Tiflis gimnaziyasını Abayeva familyalı bir qız bu il bitirib, gedir bundan Tiflisə, onunla ailə qurur, onu gətirir Bakıya, Hənifə xanımdan ömrü boyu yaşayır. Yəni o dövrdə görün vəziyyət necə idi ki, qadınların təhsil səviyyəsi. Həsən bəy Zərdabi kimi adam evlənmək üçün təhsilli qadın tapa bilməmişdi. Bu baxımdan qadınların təhsil məsələsi çox zəif olub. O sonralar Misal üçün Leyla Şaxtaxtinskaya o ilk təhsil alan səfərməmsə qadın idi. Onlar sonralar olub. Yəni əvvəl 1906 falan belə bir şey. Bəli, amma yəni ona qədər tutaq ki, Tağıyev məktəbi açmaqla bir qadın təhsili sahəsində sanki bir inqilab elədi və artıq adamlar başa düşdülər ki, qızları məktəblərə vermək olar. Məsələn, mən bir faktı xatırladım ki, ilk dəfə əvvəl Rusiyada Rus imperiyası imperatorun əmri ilə məktəblər açıb Rusiyanın müxtəlif şəhərlərində, amma Zaqafqaziyada açmayıb. Cənubi Qafqazda məktəb açmaq qərarına gəlməyib buranı işğal edəndən sonra. Yalnız 1829-cu ildə Qafqazda da dövlət məktəbləri müasir tipli dünyəvi məktəblər açmaq haqqında qərar qəbul edib və 1829-cu ildə belə bir fərman imzalayıb ki, Qafqazda da belə məktəblər açılsın və o məktəblər siyahısına o şəhərlər, hansı şəhərlərdəki məktəblər, qəza məktəbləri, dünyəvi məktəblər açılmalıdır. Onlardan birincisi Şuşa şəhəri olub. 1830-cu ilin dekabrında Şuşada qəza məktəbi, ilk dünyəvi dövlət məktəbi açılıb Rus dilində. Və həmin məktəbə Azərbaycanlılar uşaqlarını verməyiblər. Onlar göndəriblər uşağı mədrəsiyə, mollaxanaya, amma Rusun qəza məktəbinə verməyiblər. Təxminən 5-6 il, 1836-cı ildə məktəb fəaliyyət göstərəndən 6 il sonra orada ilk Azərbaycanlı uşaq oxumağa başlayıb. Çünki oradakı bəylər, xanlar, imkanlı adamlar dərk eləyiblər ki, irəliləyiş, inkişaf təhsildən keçir. Və həmin təhsili də bu məktəb verir. Və ondan sonra bu proses o qədər sürətlə gedib ki, sonraki illərdə orada şəriət dərsi və Azərbaycan dili dərsi deyən müəllimlər əvvəl çox çətinliklə tapılırdısa, artıq 1840-cı illərdən sonra böyük mübahisə düşürmüş. Nə qədər ərizə daxil olur ki, mən orada həmin məktəbdə işləmək istəyirəm. Yaxud uşaqlarını həmin məktəbə vermək istəyənlərin sayı nə qədər çoxalmışdı. Bu baxımdan təhsil, o dövrdə təhsilə münasibət bizdə tədricən əmələ gəldi, tədricən inkişaf etdi. Xüsusən də qadınlar məsələsi də ki, 20-ci əsrin əvvəllərində artıq bu məsələ biraz artdı. Yenə də mən o Tağıyev məktəbindən misal çəkmək istəyirəm ki, orada həmin məktəbin açılışında məlumdur ki, Tağıyev Qızlar məktəbi açmaq istəyəndə ona hücumlar olmuşdu, ona etirazlar olmuşdu ki, bu şəriət əldən gedir, bu qızlar oxuyub hara gedəcək. Amma həmin məktəbin açılışında Bakı Pravoslav kilsəsinin keşişi olub, məşhur, indi familiyası yadımdan çıxdı, o da çıxış edib məktəbin açılışında. Və o çıxışını təxminən belə qutarıb, belə sözlərlə qutarıb ki, hacı, siz həmişəki kimi qızıl güllərdən böyük bir çələng toxudunuz. Qızıl güllərin üstündə tikan olduğu kimi, sizin bu çələngdə də, yəni məktəbin, qurulan məktəbin də sancan tərəfləri olacaq, həmin bu gülə etiraz edənlər olacaq. Amma siz bundan ruhdan düşməyin, siz doğru yoldasınız. Bu həyat da sübut elədi ki, doğru yoldadır və o məktəb Azərbaycana savadlı qadınlar verdi. Çünki Tağıyevin məqsədi o idi ki, Tağıyev fikirləşirdi ki, qadının təhsil alması ailənin təhsil alması deməkdir. Ailənin təhsil alması artıq cəmiyyətin təhsillənməsinə şərait yaradır. Sovet dövrü başlandığı müddətdən mətbuata böyük bir qüvvə gəlir. Bu qlavlit idi, qlavlit senzurası. Sətr-bəsətr yoxlanılır bütün yazılar, nəzarətdən keçirilir, milyonlarla nüsxələr çapa buraxılmır. Belə bir dönəmdə siz əminəm ki, çoxlu araşdırmalar eləmisiniz arxivlərdə və s. Ümumiyyətlə qlavlit senzurasından keçməyən, kənara atılan hər hansısa bir yazıya, məqaləyə rast gəlmisinizmi? İnqilabdan əvvəlki dövrdə də
senzor olub, bilirsiniz, və senzorlar müəyyən yazılar çıxardıblar. Molla Nəsrəddində çoxlu belə olub ki, qəzetin hansısa hissəsi boş qalıb, Mirzə Cəlil ora qayçı qoyub və s. Başqa qəzetlərdə də olub. Müəyyən materialların kəsilib, götürülüb, icazə verilməyib. Amma Sovet dövründə bu daha çox olub. Sovet dövründə artıq icazə vermirdilər ki, bunu əgər senzor çıxardırsa, bu yer boş qalsın, oraya qayçı qoyulsun, yaxında. Bu artıq etiraz olardı. Ona görə Sovet dövründə bu qətiyyən mümkün deyildi. Sovet dövründə qadağan olunan əsər, yazı və s. sadəcə kənara qoyulurdu. Amma bir məsələni deyək ki, Azərbaycanda Sovet dövründə senzuranın qadağan etdiyi kifayət qədər məşhur əsərə biz rast gəlməmişik. Yəni bunu 90-cı illərdə sübut elədi. 90-cı illərdə artıq icazə verildi, hər şey danışılsın, yazılsın. Bizdə mən xatırlamıram ki, hansısa bir böyük əsər ortaya çıxsın ki, bunu Sovet vaxtı qadağan olmuşdu. İndi buyurun, oxuyun. Amma ruslarda oldu belə əsərlər. Ümumiyyətlə, bəs o yazılarda nə yazılırdı ki, Sovet bu qədər qorxurdu o yazılardan? Bilirsiniz, senzorun işi ondan ibarətdir ki, dövlətin siyasətinə zidd olan materiallar mətbuata çıxmasın, ictimaiyyət arasına çıxmasın və s. Mən yenə də Zərdabidən misal çəkmək istəyirəm. Zərdabi yazırdı ki, bu əkinçinin yaranma tarixi ilə bağlı o Rusiyada əvvəliminci Türk qəzeti adlı məqalə yazmışdı 1905-ci ildə Həyat qəzetində. Yəni əkinçinin fəaliyyət göstərib bağlanmasından təxminən 30 il sonra. Bu qəzetin necə yaratdığını yazırdı və o deyirdi ki, ya orada bir maraqlı məqam var. Deyir ki, bu qəzeti nəşr eləmək, çap eləmək üçün mətbəədə hurufat yığan müsəlman tapa bilmədim. Və o Minasov adlı bir erməni tapır ki, o şriftləri bu yığa bilər, əkinçi qəzetinin buraxsınlar. Və başlayır həmin onunla bir yerdə işləməyə. Bu qəzet çap olunur 1 il, 2 il, 1877-ci ildə növbəti qəzetin növbəti nömrəsi çapa gedir. Qəzetdə də Nəcəf bəy Vəzirovun Moskvadan göndərdiyi bir məqalə var. Məqalə də adi məqalədir. Orada bir söhbət gedir ki, bir dərviş bazarda, dükanın qabağında durub qəsidə oxuyur, adamları elmə, təhsilə çağırır. Belə bir yazıdır. Zərdabi yazır ki, mən qəzeti çapa verdim, senzor qol çəkdi, qəzet çapa getdi. Növbəti gün məni qubernator çağırdı ki, bu qəzet, bu nömrə ləğv olunur. Sən yeni nömrə buraxmalısan. Hə, mən deyir, qubernatorun yanına gedəndə gördüm, mənim şrift yığanım, mənim mətbəəmdə işləyən Minasov qubernatorun yanındadır. Qubernator dedi ki, Minasov deyir ki, orada olan o dərvişin söhbətində qeyri-mənalar var. Artıq bu senzor da bunu icazə verib, çapa buraxıb, o qeyri-mənanı görməyib. Amma bu erməni yalandan satıb ki, burada başqa məna var və ondan sonra o qəzetin o nömrəsini ləğv eləyib qubernator. Yəni, demək çətindir ki, senzor nəyi bəyənirdi, nəyi bəyənmirdi. Sovet dövründə də tutaq ki... Bəzən bəlkə də şəxsi istəyə görə seçilirdi. Kimisə, birisi ədəbiyyatdır, yazı poz işidir, həm də biraz zövq məsələsidir. Aynen. Tutaq ki, kiminsə xoşuna gələ bilər, kiminsə xoşuna gələ bilməz, kimsə nəyisə bəyənir, nəyisə bəyənmir. Bu da ola bilərdi, senzor ki, bunu qadağan eləsin. Bəs həmin, misal üçün, dövrdə, xüsusilə Sovet dövründə, var olmağa çalışan milli, deyək, yazarlarımız, jurnalistlərimiz hansı üsullarla aldatmağa çalışırdılar senzoru? Bu, bizim Molla Nəsrəddində belə formalar olub, digər qəzetlərdə olub. Yəni, dövrün tələbinə uyğun olan formalar tapırdılar. Həmin o dövrün jurnalistləri də, yazıçıları da ki, hansısa formada nəyisə eyhamla demək, nəyisə sətiraltı demək, belə faktlar olub. Tağıyevin həyatında ən xüsusi yer tutan məqamlardan biri Tağıyev məhkəməsidir. Çünki bu məhkəmə aylarla davam edib, hətta 2 ilə yaxın müddət çəkib. Bütün dünya jurnalistikası hətta bundan yazıb, onlar da gəliblər Bakıya və s. Ancaq milli mətbuatda belə bir məqam mənə maraqlı gəlir ki, məsəl üçün həmin dövrdə müəyyən qəzetlər var idi ki, məsəl üçün Kaspi bunu Tağıyev təsis eləmişdi və onun maliyyəsi hesabına çıxırdı bu qəzet. Müəyyən qəzetlər, jurnallar da var idi ki, məhz orada işləyən əməkdaşlar Tağıyevin düşməni idilər, yəni ondan xoşları gəlmirdi. Belə olduğu halda bu məhkəmə nə qədər şəffaflıqla işıqlandırılırdı mətbuatda? Yəni bir tərəfdə öz mətbuatı, digər tərəfdə ona qarşı olan
şəxslər deyək. Tağıyevin məhkəməsi, yəni Tağıyev Behbudov məhkəməsi deyək də, çox məşhur hadisədir. Bu barədə kifayət qədər yazılıb. Mən Peterburqda Dövlət Tarix Arxivində o məhkəmənin sənədlərlə tanış olmuşam. Kaspi qəzetində o məhkəmənin prosesinin materiallarını oxumuşam. Baku qəzetində oxumuşam və məhkəmə materialları demək olar ki, Kaspidə, Bakuda eynidir. Yəni görünür ki, o dövrdə məhkəmə təqdim eləyib materialları ki, bunlar çap olunsun. Bu jurnalist mövqeyi yoxdur. Yox, orada stenoqramdır. Söz verilir Tağıyevə, Tağıyev danışır, tutaq ki, nə deyir, onu yazıblar, sonra onun vəkili danışır, sonra yəni məhkəmə prosesi. Amma bu hadisə ilə bağlı, bu məhkəmə prosesi ilə bağlı başqa yazılar olub. Orada Tağıyevin əleyhinə də yazılar olub, Tağıyevi müdafiə edən yazılar da olub. Yəni belə bir və bu məhkəmə əslində 2 il çəkib demək biraz bəlkə də düz deyil. Hadisələr olub, bu hadisə olub 1911-ci ildə və həmin 11-ci ildən Behbudov məhkəməyə müraciət eləyib, sonra məhkəmə prosesi başlayıb və o məhkəmə təxminən 4-5 gün gərək ki gedib, sonra məhkəmə hökm çıxarıb Tağıyevi həbs eləmək barədə. Amma Tağıyev girov qoymaqla bu həbsdən azad olunub, həbs olunmayıb, evində olub və yuxarı məhkəməyə şikayət edib ki, bu işə təzədən baxılsın. Növbəti il Tiflis Palata məhkəməsində bu məsələyə baxıblar və Tağıyevin günahsız olduğunu haqqında qərar çıxarılıb. Amma proses özü maraqlıdır. Tutaq ki, orada gedən müzakirələr, deyilən fikirlər, səslənən hadisənin özü, hamısı bunlar çox maraqlıdır. Sadəcə burada bir məqam da var. Məsələn, bu məhkəmə prosesi Tağıyevin həmin il seçkilər keçirilirdi Bakı Dumasına. Tağıyev Dumaya seçilə bilmədi. Bundan sonra Tağıyev həmin dövrdə seçki növbəti ilində, 12-ci ildə Qafqaz canişini gəlmişdi Biləcəriyə, buradan Tiflisə gedirdi. Tiflisdə onu qarşılamağa getdilər. Onu qarşılayan adamların içində Tağıyev yox idi. Çünki üstündə məhkəmə prosesi var idi. Birinci qabaqda durub Qafqaz canişini salamlayan kim idi? Artyunov, erməni. Yaxud digər tədbirlərdə Tağıyev yox idi. Bir növ Tağıyevi bu məhkəmə prosesindən uzaqlaşdırmışdılar ictimai siyasi həyatından Bakının. Bu isə çox mənfi nəticələrə gətirib çıxara bilərdi. Əgər Tağıyev onda həbs olunsaydı, tutaq ki, tamam uzaqlaşdırılsaydı, Tağıyev sonraki bir çox fəaliyyətlərini, bir çox işlərini görə bilməzdi. Və adam hətta bəzən bu prosesləri oxuyanda, araşdıranda adam elə gəlir ki, bu məxsusi qurulub bundan ötürü ki, tutaq ki, Tağıyev ictimai siyasi proseslərdən uzaqlaşdırılsın. Dünya mətbuatı necə yanaşırdı bu məsələlərə? Dünya mətbuatında çoxlu yazılar gedirdi. Məsələn, Peterburq qəzetləri buraya müxbir göndərmişdilər. Bakıda onların müxbirləri var idi və hər gün qəzetlərdə var o barədə. Elə Kaspi qəzetinin özündə də deyir, poçt idarəsində deyir, telegram vuranların sayı nə qədər çoxdur. Çünki Peterburq jurnalistləri buradan prosesdən çıxıb gedib Peterburqa məlumat verirlər. Bu gün nə oldu, hansı proses baş verdi, kim ifadə verdi, nələr oldu. Bu eyni zamanda şərq ölkələrində, şərq qəzetlərində də bu proses barədə yazılar dərc olunurdu və yenə də fikirlər müxtəlif idi. Tutaq ki, şərq ölkələrində Tağıyevin ağsaqqal yaşında bir müsəlman milyonçusunun başına bu işin gəlməyindən ürək ağrısından yazırdılar. Amma tutaq ki, Moskvada çıxan hansısa bir Utro qəzeti Tağıyevin ələ salmaq istəyirdi, hansısa yazılardan, hansısa materiallardan. Ümumi 20-ci yüzilliyə nəzər yetirəndə görürük ki, Rus təsiri bizim üzərimizdə çox böyükdür. Sizcə bu təsirin istər Sovet dövründə, istər ondan öncəki çar dövründə milli təfəkkürə, milli formalaşmaya nə dərəcədə təsir göstərib? Yəni hələ də biz o təsiri üzərimizdə məncə hiss edirik. Təbii ki, o ruslaşdırma siyasəti var idi və elə Rusiya hökumətinin məqsədi də o idi. Azərbaycan torpaqlarını işğal edəndən sonra qarşısına qoyduğu məqsəd burada ruslaşdırma siyasəti aparmaq idi. Deyək ki, rus dilində məktəblər açmaq da bu məqsədi güdürdü. Azərbaycanın ilə ayrı-ayrı yerlərinə rusların köçürülməsi də bu məqsədi güdürdü. Yəni bunlar ondan ötəri idi ki, Qafqazda olan xalqlar
Rusiya təsiri altında olsun. Rusiya hökumətinin dediyi ilə oturub dursunlar və s. Amma ruslar nə qədər ki sıxırdılar, nə qədər ki öz dillərini, ədəbiyyatlarını, öz mədəniyyətlərini yeritmək istəyirdilər, onda onun əks təsiri də olurdu və milli şuur inkişaf edirdi, müəyyən milli ədəbiyyat yaranırdı. Bunların müəyyən təbii təsiri olurdu. Bugün part arxasında oturan jurnalistika fakültəsində təhsil alan bir gəncə öyrədilir ki, jurnalistika 4-cü hakimiyyətdir. Yəni onun cəmiyyət üzərində böyük bir təsir edici qüvvəsi var. Bəs siz bugün o təsiri necə qiymətləndirirsiniz? Yəni jurnalistikamız, bugünkü jurnalistikamız o 4-cü hakimiyyət rolunu uğurla yerinə yetirə bilər, ümumiyyətlə daşıya bilər o yükü? Mən bu məsələ ilə bağlı çox danışmaq istəməzdim. Amma diqqətli bir məsələyə yönəltmək istəyirəm. Yəni mətbuat 4-cü hakimiyyət deyilib, həmişə mətbuat vacib bir cəmiyyətin vacib bir sahəsi kimi həmişə qiymətləndirilib. Amma siz fikir verirsiniz, Amerika Birləşmiş Ştatlarında Trump'ın hakimiyyətə gəlməsindən sonra hansı proseslər gedir? Amerikanı biz illər uzunu demokratiyanın beşiyi, nə bilim demokratiyanın carçısı falan saydıq. Demokratiyanın əsas elementlərindən biri də mətbuatdır, azad mətbuatdır, söz azadlığıdır. Amma bugün Trump həmin Ağ Evdə jurnalistləri yığır, hansısa sual xoşuna gəlməyəndə onu təhqir eləyir, onun qəzetinin fake-lə məşğul olmağı barədə bütün dünyaya elan edir. Yəni, bu nəyi göstərir? Mən belə başa düşürəm ki, artıq dünyada o mətbuatın biz əvvəl dediyimiz funksiyasının özü dəyişir. O roldan düşüb artıq. O artıq o əvvəlki rolu yoxdur. Çünki deyək ki, əgər Amerika Birləşmiş Ştatları kimi bir dövlətin hansı ki özünü demokratiyanın carçısı hesab eləyir, bu gün mətbuata belə münasibət bəsləyir oranın rəhbəri. Belə münasibət bəsləyirsə, onda başqa ölkələrdən nə gözləyir? Yəni bu baxımdan görünür zaman bəzi dəyişikliklər eləyir bütün sahələrdə, o cümlədən mətbuat sahəsində. Bilmək olmaz ki, nə qədər yaxşıdır, pisdir, amma... Təbii, indi onu zaman göstərər, amma belə bir reallıq var. Son olaraq, bugün Molla Nəsrəddin jurnalı yenidən çap olmağa başlasa, sizcə ilk sayının toxunacağı mövzular nə olar? Yəni, ən azından düşünürəm, oxumusunuz Molla Nəsrəddin jurnalının dəst xəttini bilirsiniz və deyək ki, uzun illər sonra yenidən qayıtdı. Nələrdən başlayardı? Bugün hansı cəmiyyətin problemlərindən söz açardı? Yəqin ki, əgər Mirzə Cəlil sağ olsa, o özü daha maraqlı mövzular tapardı. Amma mən hesab edirəm ki, Mirzə Cəlilin elə o vaxt 1906-7-ci illərdə toxunduğu məsələlər, tənqid elədiyi mövzular elə indi də var. Bizdə cəhalət hələ də qalır. Bizdə gerilik hələ də qalır. Günün indi bu 21-ci əsrdə süni intellekt ortaya çıxdığı bir vaxtda hansısa falçıya gedənlər bu saatda var, gizli deyil heç kimə, amma var. Deməli, hələ cəhalət var. Hələ də aktualdır. Yəni Mirzə Cəlil hələ də aktualdır, amma onu Mirzə Cəlil özü yox, təəssüf ki. Sadəcə bizdə bilirsiniz, bir problem var, məni daha çox narahat edən məsələlərdən biri odur ki, biz zaman-zaman səhvlərimizi davam elətdiririk. Tutaq ki, bizdə Sovet dövründə belə bir məsələ var idi ki, Tağıyev, milyonçular, nə bilim, o dövrün ziyalıları, inqilabdan əvvəlki dövrün ziyalıları tənqid olunurdu. Xüsusən qoçlar o cümlədən tənqid olunurdu. Milyonçuların fəaliyyətinin ümumiyyətlə sükutda keçirilirdi üstündən. İndi nə baş verir? İndi də həmin adamları, həmin milyonçuları ideallaşdırmağa cəhd eləyirik. Orta xəttini tuta bilmirik. Biz orta reallığı tuta bilmirik, orta xətti tuta bilmirik. Həmin adamların gördüyü işlər, xidmətlərini elə olduğu kimi biz yazsaq, ictimaiyyətə təqdim eləsək kifayət eləyər. Amma nədənsə bizdə belə bir əhval yaranır ki, yox, indi Tağıyevi tərifləmək lazımdır Tağıyev və keçirik o həddi. Yaxud başqa birini. Bunlar ona görə bunun nəticəsində bizdə Sovet dövründə bu şeylər ki, qadağan olunub ki, danışmaq olmaz, Tağıyevdən, Nağıyevdən, milyonçulardan, qoçlardan və s. çoxlu əfsanələr yaranıb. Və bu əfsanələr təəssüf ki, bugün də yaşayır. Halbuki o vaxtı bu arxivlər bağlı idi, hələ məlum deyildi nə var, nə yox. İndi arxivlər açılıb, bu arxivlərdə sənədlər var. Oradan sənədlər göstərir ki, nə hansı hadisə olub, hansı olmayıb.
Amma biz hələ də o məsələlərdə, o əfsanələrdən yaşamaqda davam edirik. Məsələn, 1908-ci ildə hamıya məlumdur ki, Ağamson Nağıyev oğurlanıb. 1908-ci il dekabrında oğurlanıb və 3 gün təxminən saxlayandan sonra onu buraxıblar. O vaxtdan hansısa formada bu şaya buraxılıb ki, o oğurluğu təşkil edən Stalin olub. Onda Stalin həqiqətən Bakıda idi, burada fəaliyyət göstərirdi. Həmin oğurluq, quldurluq işlərinə məşğul olurdu. Amma artıq o arxiv sənədlərlə sübut olunub ki, 1908-ci ildə Ağamson Nağıyev oğurlananda Stalin həbs olunmuşdu Bakıda və sürgün olunmuşdu. Sibirə, Qatarda, yoldaydı. O istəsə də o oğurluqda iştirak edə bilməzdi. Yaxud Tağıyev, Bakıya Şollar suyunu Tağıyev çəkdirib deyirlər, belə bir buraxılıb belə bir fikir, amma bu da bir Bakı əfsanəsidir. Hətta faktlarla belə yəni çıxarda bilmirik üzə ki, bunlar artıq silinsin, getsin şuurdan. Faktlarla çıxardılır, yazılır, pozulur. Hesablanıb ki, 1911-12-ci illərdə Hacı Zeynalabdin Tağıyevin ümumi var dövlətinin miqdarı hardasa o 15-16 milyon rubl olub. Sənədləri durur, onun bütün var dövlətin mal mülkünü hesablanıb. Olub hardasa 15-16 milyon rubl. Amma Şollar suyu çəkilib Bakıya 33 milyon rubla. Yəni Tağıyev istəsə də bu çəkdirə bilməzdi. Sadəcə Tağıyev bu suyun çəkilməsinin təşəbbüskarı olub. Problemlər yarandıqca qabağa düşüb, ağsaqqallıq eləyib, imkan verməyib ki, bunun pozsunlar. Hansısa ermənilər Zağulbadan su gətirirdilər Bakıya. Onlar istəyirdilər ki, o kəmər işləsin, Şollardan su gəlməsin. Onda Tağıyev ermənilərin necə deyirlər, Duma iclaslarında həmişə ağzından vurub. Yəni Tağıyevin bu xidmətləri olub. Amma Şollar suyunu Bakıya Tağıyev çəkdirib demək qəti şəkildə düzgün deyil. Yəni bu əfsanələrdən deyirəm qurtarmaq lazımdır. Ümid eləyək ki, bundan sonra da jurnalistikamız şəffaf olar. Çox sağ olun, təşəkkür edirik gəldiyiniz üçün. Təşəkkür edirəm, siz sağ olun. Verilişə dəvət elədiyinizə görə. Sizə uğurlar.